Gəlibsən ömrümə nə xoş qədəmlə, dolmasın gözlərim, gözlərim kədərlə, qəmlə, sinəmdən süzülən hər təranəmlə şirin xəyallara dalıb, əzim, əzim. Sözlərin yayılır cana bal kimi, eşkimə gərəksən xoş vüsal kimi, tellərdə səslənən incə xal kimi, qəlbin yaddaşında qal, əzim, əzim. Mənim dostum, uşaqlıq dostum, Məmməd Ağasiyyənin 70 yaşı tamam, Allah münasibəti ilə bu gecə sağ olsunlar ki, gecəni təşkil edənlər, mən onlara təşəkkür edirəm. Mən, Məmməd müəllimlə 1965-ci ildə mən, yadıma düşür, Astara rayonunda əsgərliydim. Sonra belə oldu ki, biz orada tanış olduq. Məmməd müəllim Musi məktəbində dərs verirdi. Oranın müdürü də gündüz müəllim idi. Çox hörmətli, belə yaxşı ansambulları var idi. Mənə öz paltarını verirdi. Paltarını verirdi, mən o ansambulda çıxış edirdim. Belə-belə, yəni dostluğumuz oradan başladı. Ona görə çox gözəl duyumu, notu yaxşı bilirdi. Əhməd xan başçıqını ondan dərs alıb, oğanı da sirlərini çox gözəl bilirdi. Nasıl ki, onun niyar görüşü çox. Çünki o, onun ifa elədiyi muğamlar, mən bayaq bayaq şirazı verdim, yaxşı şuru var idi, xaric seyyahı, çox gözəl, orta mahur idi, yəni ki, zövqli insan idi, çox zövqli var idi, həmişə mənə deyirdi ki, Vahamd, biz adla çağırırdıq, deyir, Vahamd, sən böyük, dedim, yox, sən də, çünki mən hələ həyatda o, yəni ki, müəllimlik eləməyəndə sən müəllimlik eləyirdin, o vaxt onlar uşaqları yürü gedirdilər. Yəni, bir-birimizi həmişə qayrı ilə yanaşırdı, çox hörmətlə. 90-cı illərdə də onun qızı Sevinç xan akademiyada oxuydu, Musi Akademiyasında. Hərdən gəlirdi oraya, oturub çay içirdi, söhbət edirdi. Yəni ki, belə münasibətlər çox yaxşı idi, torlarda görüşürdü, xeyri işlərdə görüşürdü. Bir-birimizə böyük hörmətimiz vardı, bir kitabını da mənə göndərmişdi, o birinci kitabını. Yəni ki, Məmməd müəllim həyatda yerini tutmuş bir insan idi. Mən deyim ki, ağır təbiyyətli, bizdə deyirlərə köhnə kişilər, yəni ki, belə, o, onu qazanmışdı. Yəni onun haqqında, yəni ki, burada gələndən sonra Bakıda o böyük sənətkarlar, Əlbaba Məmməd, ondan çox bizim muğam ifaçıları ilə, yəni ki, görüşdük onlarla, yəni konsertlərdə olub, xeyir işlərdə olub. Bu sözsüz sənət olmayandan sonra, bir var ki, həvəskar olursa, bizə var da bizdə həvəskar musiqiçilər. Biləmə, Məmməd müəllim professional musiqiçi idi, çünki o təsir görmüşdü. Həm də ki, onun o həyatda davranışı onu gətirib çıxartdı bax bu ilki günə. Yəni ki, Məmməd müəllim kim olur. Həlbəttə, çox adam məsələ deyəndə, bu çox yüzdə olan adam böyük, çox da qafa açan adam döyübdü. Ona görə onun sənəti elə ona məsələ edirdi ki, Əlbaba müəllim kimi böyük bir sənətkar onu, yəni ki, ansamda dəvət eləmişdi. Bu qədər böyük bir şairlik potensialının olduğu, bu qədər möhtəşəm qəzəlləri yazdığını bilmirdim. Onun evladlarını tanıyana qədər, onun iki dəyərli evladını, Aynur xanımı və Sevinç xanımı mən yaxından tanıyandan sonra, onlar mənə bu qəzəlləri göndərəndə mən çox heyran qalmışdım. O gözəl bir söz var, mən hər zaman bu sözü sevirəm, deyir ki, şairlik, elə belə olmur, şair insan doğulmalıdır. Doğrudan da böyük istedad heç zaman gizli qalmır. O nə qədər öz qəzəllərini çox yaymasa da, kitablar şəklində çap eləməsə də son illərə qədər, amma bu yenə də bu möhtəşəm qəzəllər işıq özü görüncə bütün oxucular tərəfindən rəğbətlə, sevgi ilə qarşılandı. Təbii ki, yaxın ətrafı, dostları, tanışları bunu bilirdi, amma böyük oxucu kütləsinin kitablar çap olunduqdan sonra onlardan geniş şəkildə xəbərdar oldular. Amma təbii ki, Məmməd Məmmun musiqiçi kimi hamımız tanıyırdı. Ramiz müəllim buradadır. Mənim tara bir başqa sevgim var. Çünki deyirəm, arada da biraz da zarafatla, deyirəm, hər musiqi aləti fərqli cür ifa olunur. Amma tarı köksümüzə qoyuruq da, ürəyin üstündə ifa olunur. Tar biraz da ürəyin çaldığıdır. Yəni, tarı əl çalır, amma əslində ürək çalır. Ürəyin çalmadığı tar insana təsir eləyə bilmir. Məmməd müəllim ürəyi çalan
tarzənlərdən idi, ürəyi çalırdı və biz onun şeirlərini də görüncə doğrudan da bir daha buna, o böyük istedada heyran olmamaq mümkün olur. Mən şeirləri oxuyanda ən çox sevdiyim hansı xəttidir? Mən ümumiyyətlə hesab edirəm ki, dünyada ən önəmli yaradanın insana verdiyi böyük belə deyək, güc sevgidir. İçərisində böyük sevgi olan insanlar, yaradıcı insanlar böyük sevgi olan insanlardır. Onları bəlkə bizdən fərqləndirən odur ki, onların çox böyük sevgi var daxilində. Elə bir sevgidir ki, o sevgi hər şeyə yetəcək qədər sevgidir və Məmməd müəllimin yaradıcılığında biz o böyük sevgini görürük. İnsanlığa, insana, dünyaya, vətənə, elə, obaya, hər şeyə bir sevgi xətti var. Onun o milli düşüncəsi, milli duyğuları, onlara sahiblənmə gücü, ədəbiyyatımıza böyük sevgi, ədəbiyyatımızı dərindən bilmək. Qəzəl asan yazılmır. Qəzəli yazan insan divan ədəbiyyatını, Azərbaycan ədəbiyyatını, onun köklərini dərindən bilməlidir. O dərindən bilgi, o dili o qədər gözəl istifadə etmə gücünü verir. O dili zəngin istifadə etmə qabiliyyətini verir. O ədəbiyyatın dərinliklərini bilmək, o cür mənalı, böyük məna daşıyan, fəlsəfi yük daşıyan əsərləri, qəzəlləri yazma imkan verir. Mən inanıram ki, sevdiklərimizin ruhu həmişə bizim yanımızda olur. Yəni, ruh ölməzdir. Ölən bizim cismimizdir. Ruhun ölməzliyinə inanan insanlardanam. Ona görə mən inanıram, Məmməd müəllimin ruhu bugün buradadır, bu zaldadır. Bu zalda bu qədər insanların, dəyərli insanların, sənətkarlarımızın, ziyalarımızın burada olmasından sevinir. Bu bir musiqi şeir gecəsindən sevinir və ona görə ruhumuz şad olsun deyirik və mən çox təşəkkür edirəm ki, bugün əməyə keçən hər kəsə, amma bir sözü də söyləmək istəyirəm ki, bəzən böyük insanların, böyük yaradıcı insanların ondan sonra gözəl əsərləri qalır, şeirləri qalır, musiqiləri qalır, rəsimləri qalır, amma yaxşı əhvalatları bəzən qalmır. Xoşbaxt bu adamdır ki, onun həm də yaxşı əhvalatları qalır ki, onun irsini davam elətdirməkdə, onun yaradıcılığını daha çox təbliğ eləməkdə fəal olur. Məncə, Məmməd müəllim bu barədə də Allahın xoşbaxt bəndəsi olub ki, Allah ona o qədər böyük musiqi istedadı verib, Allah ona o qədər böyük ədəbiyyat istedadı verib, Allah ona o qədər böyük sevgi ilə sevilməyi verib. Çünki indi ustadlarımız buradadır. Mən onları dünyanın xoşbaxt insanları sayıram ki, bəzən heç onları tanımayan insanlar belə onları ifaları ilə sevir. Üzdən tanımır, amma sevir o insanları. Bu yəqin ki, Allahın yaradıcı insanlara verdiyi başqa bir xoşbaxtlıqdır ki, onları bu qədər insan sevir. Və Məmməd müəllimə də belə bir sevgini nəsib etməklə bərabər belə gözəl evladlar da nəsib edib ki, onlar atasına layiq olaraq o gözəl yolu, o gözəl irsi davam etdirirlər, onun adının xatirəsinin yaşamasına vəsilə olurlar və mənim heç bir əməyim olmayıb, mən kiçik bir dəstək olmağa çalışdım, sevərək dəstək olmağa çalışdım, çünki mən həmişə deyirəm ki, biz dəyərlilərə qiymət verməliyik. Ziyalılarımızın, aydınlarımızın həm dünyadan köçənlər, həm də bu dünyada, hələ dünyamızda var olub bizi, bütün cəmiyyətimizi, millətimizi dünyada tanıdan insanlara həmişə minnətdar olmalıyıq. Mən istəyərdim ki, bütün ona olan sevgimi, hisslərimi, çünki bizim onunla ata-bala münasibətindən əlavə sənət bağlayırdı, biz sənət ortağı kimi həmişə onunla söhbət edirdik. Mən bütün sevgimi, bütün hisslərimi bir mahnı ilə ifadə edilmək istəyirəm. Bu mahnı bizim ailəmiz üçün özəldir. Bu mahnı atamın xəstəlik aylarında, o aylarda onun ən sevdiyi mahnı idi. Hər gün dəfələrlə dinlədiyi mahnı idi. Mahnının sözləri Vahid Əzizə aiddir, musiqisi mənə aiddir.
Bugün bu mahnını ifa etməm üçün mənim şəhid edən Azərbaycan əməkdar artisti Nərgiz xanım, piyanoçu Nərgiz xanım Əliyevaya təşəkkür edirəm. Sözləri Vahid Əziz, musiqi sənənə aid xatirələrin. Tükenmezdir gözler gözler.
biraz da ruhlandırdı. Biraz da yukarı kaldı. Atanız yukarı çıktı. Allah'ın yanına. Ruhu şad olsun. Ya çok güzel gel varmış. Kuyu varmış. Uzun ömür sahibi olunca atanızın ruhunu yerdi. Siz de öz ifalarınızla göreceğim. Ona sevineceğim. Bu sevinç yaşına. Bu başka yer olabilmez. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Çoktan görüşmüyor ya. Yolda, evde, tedbirde, orada burada. Спасибо огромное. Всем спасибо огромное. Aynur Hanım çok heyecanlıydı ki gören ne olacak, nece olacak, nece olabilir. Sağ olun. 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 Beraber vətəndaşlar, mən, onunla bağlı olan bütün varlıq gözəlliklər varsa, Allah sizə qismət edir. Onu sizə çox sevməsin. Allah sizə qismət edir. Sizi bizə çox sevməsin. Gözəl bir verilişi yaratdınız. Bizim işimiz çox. Bizim əzizimizsiniz. Siz çox tanışabilirsiniz. Biz Nilirdən. Mən arada zarifatla verəm, deyirəm, mən 7 il musiqi məktəbində yetmişəm. Amma 7 il musiqi məktəbində musiqi çox məktəbində. Musiqi bir başqa dəyəkdir. Biraz öncə dedim o, çalırlar, tarzənlik başqadır. Ona görə Allah sizə can sağlığı versin. O Allah sizi dilə güc verəsin, Dedin qardaş. Mən belə son dövrlərdə belə mənim çox bütün diğer atasını, əzizlərini, belə kürənləri. Amma məncə atam bu gün qurur gözlüsündən. Bir vaxt siz belə bayaq dedim. El insanlar da olar. Я дедар таки тем забитая, я стою, он смеет такие.
Hamısından özür istəyirəm. Çünki yox, çünki həqiqətən çox bütün bədəni hələ də yəni baxıram gücü çox kim olsun qədərsin, həyatam olar, çox gözəl təbrik edirəm. Çox sağ olun, onların ayaqları var olsun, Allah onları səbirdirəsin, onlar çox Sağ olun. Mənim adımdan tək-tək teşəkkür edirəm. Yox, mənim xəbərim yoxdur, sözlər çıxır. Sağ olun, sağ olun. Çox gözəl. Qədər xan, mənə baxsın. Olmadı. Təbir onu mən çağırdım. Bir də gəlir mənə sağ. Gecim oldu. Fasfa da qaçıb gəldim. Nə yaxşı. Baxın ana. Balaca stayaqları. Okay.